Yol hərəkəti qaydasını pozan sürücünün cəriməsi bəzi hallarda digər şəxsin adına tərtib edilir. Bu, əsasən xüsusi texniki vasitələrin səhvi nəticəsində baş verir. Kamera nömrədəki hərfləri və ya rəqəmləri düzgün fiksasiya edə bilmədikdə cərimənin digər şəxsin adına rəsmiləşdirilməsi halları baş verir. Bəzən isə sürət həddini aşan sürücünün cəriməsi qonşu zolaqda gedən avtomobilin sürücüsünə tərtib edilir. Belə hallar baş verdikdə sürücü nə etməlidir? Avtosferaz xəbər verir ki, sürücülər belə hallarla qarşılaşdıqda dərhal Dövlət Yol Polisi İdarəsinə rəsmi ərizəyə müraciət etməlidirlər. Dövlət Yol Polisinə müraciət olunduqda məsələ araşdırılır və sürücünün qayda pozmadığı təsdiqini tapdıqdan sonra yazılmış cərimə ləğv edilir. Belə hallarla qarşılaşan sürücülər həm Avtosferaz saytının sosial şəbəkə hesablarına, həm də Dövlət Yol Polisinin rəsmi internet səhifəsinə müraciət edə bilərlər. Nərmin Əkbər, Avtosferaz.